Sanırım çox çətin bir mövsüm alındı, amma bu mövsümün nəticəsi oldu ki, Inter Avroliqaya vəsiqə qazandı. Ümumiyyətlə, çox çətin görüş keçdi axırıncı. Buna baxmayaraq, Inter qələbə qazandı və öz hədəfinin öhdəsindən gəldi. Sən nə fikirləşdin? Düzdür, biz başlayanda yəni çempionluq adından başlamışdıq. Yəni, indi hər komanda çempion ola bilmir. Yəni, bu bir nəfər ola bilər çempion. O da yəni, elə iş elə gətirdi ki, yəni gəldi Avroliqaya düşdük. Yəni bugünkü qələbəndə yəni yaxşı qələbə oldu. Yəni uşaqların hamısını təbrik edirəm. Yəni bu bir maratondur. Maratonun axırında yəni çempion 1-ci, 2-ci, 3-cü yer bilinir. Yəni indi bilindiyinə görə yəni biz 3-cü yerdən Avroliqaya gedirik. İnşallah hədəfimiz odur ki, yəni Interlə 2, 3, 4, 5 nə qədər bacarıq o qədər da yəni turlar keçək. Aydın, çox sağ ol. Да, Бачо, очень трудная игра была, трудный сезон вообще пережил Интер. Но несмотря на это, команда боролась за чемпионство, потом цели несколько изменились. Но несмотря на это, Интер попал в Евролигу и свою окончательно решающую задачу решил. Хотелось бы узнать твое мнение по поводу этого сложного сезона и последнего матча с Баке. Я думал, сезон выдался очень сложным. Во-первых, я скажу, что в начале сезона никто серьезно на нашу команду не смотрели, не ожидали даже попадения в шестерки. Я так помню этот период. Нас считали за нечто, знаешь, ничего особенных. Мы доказали это своей игрой, потом появились амбиции по ходу чемпионата, что могли побороться за чемпионство, но, к сожалению, нам не хватило чего-то. Наверное, сделаем выводы, чего это не хватило, и я думаю, что окончательно скажу, что выдался нормальный очень сезон с тяжелыми играми и хорошим результатом, потому что наша цель была попасть в Евролигу, и попали мы в Евролигу через нашу игру. Было это хорошо, иногда было плохо, но добились результата положительного. Я очень рад, я хочу поздравить всех в команде, и футболистов, и сотрудников, и болельщиков, конечно. И надеюсь, будет на Европе тоже хороший результат. Спасибо большое. Броня, сложный был сезон. В начале сезона Интер так серьезно не воспринимали, если так скажем. Но потом команда показала свою игру и уже в конце начала претендовать на чемпионство. Но с этим не получилось. Тем не менее, команда не отпустила свои руки и боролась до конца и завоевала право играть в Евролиге. Твое мнение вот о прошедшем сезоне и о последнем матче? Мнение сезона было длинное, да, как сказать, как в пару слова сказать. В сезоне, конечно, да, не рассчитывали на нас многие команды. Говорили сначала, что ну, можно им и так-то не удивляться, что не рассчитывали, потому что мы пошли другой дорогой, не покупали новых игроков. Почти команда осталась, некоторые люди ушли. Конечно, сначала было сложно, пока мы не нашли свою игру. Нам чуть-чуть не получалось, но от третьей игры, четвертой, которую мы начали играть, уже думал, что нормально выступали в сезоне. И держались долго вообще впереди таблицы. Ну хорошо, что закончил так, как закончило, что в Еврокубках будем участвовать. И для этой команды, я думаю, эта команда заслужит это. Nizami, çox çətin mövsüm alınıb. Mövsümün əvvəlində az adam inanırdı ki, Inter belə bir uğura imza ata bilər. Lakin futbolçular öz güclərini sübut edib və bu mövsümün sonunda Avroliqaya vəsiqə təmin ediblər. Sən ümumiyyətlə, axırıncı oyun, Bakı ilə keçirilən oyun və ötən keçirilən mövsüm barədə fikirlərini öyrənmək istərdi. Mən deyərdim ki, yəni, pis çıxış eləmədi bugünkü gün, bugünkü oyunda Bakı ilə. Yəni, komanda 100%-lıq. Yəni, konsentrasiya olmuşdu ki, qələbiyə köklənmişdik. Yəni, mən deyərəm ki, yəni, komandamız pis oynamadı. Bakı üçün motivasiyası olmayan bir komanda. Bu oyun onlar üçün motivasiyasız bir oyun idi. Ona görə də cavan futbolcuları buraxıb meydana. Cavan futbolcuya da nə lazımdır? Özünü göstərmək və əsas yerə düşmək. Yəni, onlar da yəni, çox hərəkətdə olan bir komanda olub. Yəni, bugün onlar çox qaçdılar. Yəni, məcburi biz də qaçmalıydıq. Qələbə qazanmaq istəyirdiksə, biz də qaçmalıydıq. Yəni, Allaha şükür olsun ki, yəni, neçə dənə fürsətimiz oldu, amma istifadə edilmədi. Amma şükür olsun ki, yəni, heç olmasa bir qolumuzu vurduq, qələbəmizi qazandıq. Ümumiyyətlə, mövsümə görə deyə bilərdim ki, yəni, haradasa pis təsir bağışlamadıq. Yəni, il boyda, yəni, bütün il ərzində yəni, pis təsir bağışlamadıq. Sadəcə mart ayında olan yəni, 4 məğlubiyyət yəni, bizi çox geri saldı. Yəni çempionluqdan bizi, yəni mən də hesab eləyərdim ki, 4 dənə qələbə uzaqlaşdı. 4 dənə məğlubiyyət uzaqlaşdırdı. Amma yenə də Allahın işidir, şükürlər olsun ki, yəni biz mükafatsız qalmadı. Yəni ilk növbədə yəni 3-cü yer pis
bir nəticə deyil. Yəni əsas odur ki, yəni Azərbaycanın adından Evroliqada Azərbaycanı təmsil eləyəcək. Yəni layiqincə çalışacaq ki, yəni layiqincə təmsil eləyə. İlk növbədə burada Azərbaycan dövlətinin adı var. Qaldı ki nəticəyə mən belə fikirləşirəm ki, yəni nəticə normaldır. Əla da deyil, pis də deyil. Yəni nəticə normaldır. Sırf sənin üçün də mövsüm uğurlu keçib, belə söyləmək olar. Ona görə ki, keçən mövsümdə sən bildiyiniz kimi zədə ilə də problemlər var idi, hərbi xidmətə yollandın. Ümumiyyətlə, dönüşümü necə dəyərləndirərdin, xoşuna gəldi? İlk növbədə onu bildirərdim ki, yəni mənim üçün bu mövsüm çox uğurlu oldu. Yəni şükürlər olsun, çox uğurlu oldu. Yəni ilk növbədə baş məşqçi mənə inandı, mənə şans verdi. Mən də bu şansdan səmərəli istifadə elədim. Qaldı ki, yəni qalan şeyə, yəni mən də milli komandaya dəvət aldım, milli komandada oynadım. Bugünkü gündə də İnterin əsas heyətində çıxış eləyirəm. Yəni buna görə də ilk növbədə məşqçiyə minnətdarlığımı bildirməliyəm. Yəni ilk növbədə yəni məşqçi mənə çox köməkli elədi. Belə də ki mənim üçün bu il çox, yəni mən fikirləşirəm ki, çox yaxşı keçdi. Amma bunda dayanmaq olmaz. Yəni hər şey, yəni məşqçimizin bir sözü var, yəni ki bugünkü nəticə ilə yaşamaq olmaz. Hər gün, hər şeyi, hər hamı eyni zirvələrə qalxmaq lazımdır.